də siz danışdınız feto əməliyyatı bu da diqqəti çəkən bir məsələdir feto əməliyyatı keçirildi və saxlanılam oldu Qobadibədoldan söz gedir və bundan sonra hələ bu prosesin davam edəcəyi digər strukturlar da əhatə edəcəyi deyilir və birdən-birənə baş verdi bu cür əməliyyatın keçirilməsinə nə səbəb oldu. Hərçənd ki bunu da sübut edən bir fakt ortaya gəlmədi. Çünki Quba Dibadovun öncə Fetoyla bağlı olduğu deyildi və saxlanılan şəxslərdən birinin onu adın çəkdiyi deyildi. Ardınca isə saxta pul əldə etmə və onu yayma kimi maddələr irəli sürüldü. Afaq xan, təbii ki mən e, bu mövzunu fərdiləşdirmək istəməzdim bir nəfərin üzərində. Çünki məsələ çox köklü məsələdir. Hətta haləlik bir nəfərin timsalında bu məsələ yağı təbəşdir. Amma ən azı bu bir nəfərin üzərində olan bu mövzu, söhbət hər halda bu işin arxasını doğuran küçülərin və insanların konturlarını da müəyyən edə bilər. Bu, bu mövzu konuda çox incə bir məsələdir, amma təbiqətən mən düşünə hesab edirəm ki, Azərbaycan dövlətləşirsə Azərbaycan dövlət ordusu çiyyorunda mücadilədə artıq bu cürə tipli e, dövlətə təhlükə olan qüvvələri e, bütün təki e, incəliklər nə qədər e, dəqiqləşdirməlidir və bu bunlara köklü bir mücadilə aparmalıdır və bunların bütünlüklə hamısı zərərsizləşməlidir. Mövzu nədən gedir? Burda. Mövzu ondan gedir ki, bugün, e, e, bu gün bu qüvələrin arxasında dadursu bu, bu böyükdü dünya gücləri durmaqla yanaşı Azərbaycanıda olan uzantıları 1993-cü il e, Gəncə qiyamını təşkil edənlər 94-cü il Azərbaycanda türmədən qaçış təşkil edənlər 95-ci ildə e, dək Amon təc e, qiyamının arxasında duran güclər və iştirakçılar ayrı-ayrı zamanlarda Azərbaycan dövləti, Azərbaycan da dövlət, dövlət çevriləşəcək deyilən qüvvələr nəhayət də 2003-cü il, 2005-ci il və ayrı-ayrı dövrlərdə də təbbik edirsiniz. Eee, ordumuzun və əskər üçsilərimizin içərisində kütləvi cinayətlərin baş verməsində iştirak edən bütün cinayətkarlardakı qüvərlərlə qüvərlərlə yanaşı onların siyasi uzantıları bu işin içərisində Çox dərin kökələrlər, bürokratlaşıblar və o güclər artıq kifayət qədər bir elə bir mobil qüvvəyə çevriliblər ki, hər an Azərbaycanı çötrə bilərlər. Onlara sadəcə bir dənə dışq arxa lazımdır. Onlar bu gün Qardxanı Moskvada görə bilmirlər. Moskva gücləri də tamamilə bunları modulləşdirə bilmir. Tehran da görə bilmirlər. Tehran da bu bütün gücləri modulləşdirə bilmir. Yə, və sadəcə bu gün belə bir təhlükəsiz gücü bir araya gətirə biləcək, modelləşdirəcək güc, mən hesab edirəm ki, batı dünyası deyilən, xüsusilə Amerika və İngiltərə kimi dövlətlər bunu birlikdə həyata keçirə bilərlər. Özəlliklə Amerika, bu baxımdan da Amerika həm rusçu aksiansı belə də ə erməniçi, farssı güclərlə yanaşı, həm də son 30 ildə Azərbaycan da örgütlədiyi FETO qruplaşmasını kifayət qədər küçüldürdülər. Eyni zamanda sonu keçmiş idarəetmə üzvləri hələ də onlarla bir yerdədir və son dövrlər yeni strukturlaşma ilə bu işin çərçivəsindədirl. Eyni zamanda PKK ilə bir yerdədir. Çünki Amerika düyməni basırsa, onun kontrolunda bu ordu bütün güclər hərəkətə keçə bilirlər. E, bu gün sorursu özünü e, hesab edir ki, bunlar hazırlarlar. Onlar olsun 200 nəfər, e, amma e, də ki fəthoçu da olsun 10.000 nəfər Azərbaycan da bunlar düşünür ki, nə edə bilərlər. Amma e, onlara e, bir arada zənh gəlsə ki, e, artıq e, PK həm Qarabağın Çərxan kəndindən, həm də ki Bakı şəhərinin çərsisindən bombalar yağdırmağa hazırdır. Sokaklara çıxın və eyni zamanda parlamentdə olan ayaqları hərəkətə gələrsə, dövlət qurumlarında hətta dəyərdim ki, bu gün bəlkə də yanılmıram. Hətta prezident aparatında da onların uzantıları olması şübhəsizdir. Vardır. Belə bir güc hərəkətə keçərsə, mən hesab edirəm ki, Azərbaycan tamamilə iflic vəziyyətə düşə bilər. Xüsusilə bu Pennsylvaniad olan Şezofren e, Fətullah təbii ki onun adından söhbət getmir. O bir də burada bir şəkildir, bəlkə də ölüb onun maketini saxlayırlar. Amerikada bu Amerika yapılanmasıdır. Amerxanı gizli servisidir. Müslüman adından, din adından, Azərbaycan Nur adından, sızıntı adından Azərbaycanda e, fəaliyyət e, fəaliyyətləri gücləndiriblər. Mən hesab edirəm ki Azərbaycanda Fətoy yapılanması, Soros yapılanması PKK-nın fəal olması 2016-cı ildən bu yana daha da güclənib. Bunlar zəyəfləməyib, daha da kökürəsəlləşiblər, daha da bir-birinə inteqrasiya ediblər. Müxtəlif sferalara hələt eləyib, bütün sahələr demək olar ki. Bəli, bu gün açıq gələndə gerçəkdə danışaq ki, Azərbaycan parlamentində, Azərbaycanın yaradıcı quruluş qurumlarında ə, xüsusilə cəmiyyətdə nüfuz dairələri olan yaradıcı qurumlardan Yazarlar Birliyi, Mətbuat Şurası və inzibati Azərbaycan elmləri akademiyası feto yapılanmasının nəzarətindədir. Onun da kimi bütün yaradıcı qurumlara bunlar sızıplar, adlarından da bilirsiz onların dərəcələri var idi sızıntı. Bunlar sızmağı severbələr, cinsi fəaliyyət göstərmək, ağlamaq, gülmək, mərzun görünmək amma vəhş içində hər birinin içində bir vəhşilik yatan, yatan çətəndən Təbii ki, dəz danışırıq. Azərbaycan üçün nə qədər təhlükələri var və onlara da bugünkü, zaman gəlir çatacaqlar də. Bu günkü təhlükə həbsinə. Azərbaycana Türkiyədən daha çoxdur. Çünki Azərbaycan bu gün e, FETO yapılması məndərdi mərkəzi nə çevrildi. Hətta Türkiyə üzər Azərbaycan üzərindən Türkiyədə örgütdənirlər. Əskidən Türkiyə üzərindən Azərbaycan dörgütdənirdilər. E, ərzurumlu FETO, FETullah, nə bilmək aletsankaya, palko albay falan belə gəlirdilər. İndi e mən hesab edirəm ki, Azərbaycan üzərindən daha kolay Türkiyədə həm Azərbaycanda kolay e, bular təşkilatdanlar, həm də Azərbaycanın üzərinə Türkiyəyə məsələn üçün Azərbaycan Yazarlar Birliyi'nin nə bilim nəyi, Mətbuat Şurasının nə bilim nəyi, Akademiyanın prezidenti Türkiyəyə səfər edir. Düşünün. Onu kim qarşıdır? Təbii ki, elm, mətbuat və basın, yayın quruluşları və dövlət adamları, doğrudurmu? Doğrudur. Doğru. Onlar da deyirlər ki, bu kimdir? Deyirlər ki, Azərbaycan dövlətinin yetkililəri, tanınmış zialılar, da aydınlardı və hətta bu gün 2022-ci ildə seçilənlərdi. Hə, seçiləncə deməli bu cumur, Sayin Zümər başkanı İlaməliyev və daha yaxın adamlardı. Anlayış ortaya çıxır olar üst səviyyədə qəbul olunurlar və onlar orda yenilər, başlayırlar artıq Azərbaycan və Türkiyənin dövlət maraqlarının deyil, fətö dövlət mara maraqlarının təmsilçisi olaraq örgütləməyə. Onlar da bir-araya ayrılırlar ki, bunlar artıq ayrı-ayrılı yollarla müəyyən və xarids güclərin kontroluna keçiblər. İndi düşünün ki, nə qədər tərləcəldir. İndi düşünün ki, Azərbaycanda mən bu axdada danışmaq istəmirdim, sülhə Türkiyə böyük elçiliyinin fəaliyyət göstərəcəyini mən gözləyirdim çünki açıqlamələrim var. Bir sıra böy yerçiliyin də fəaliyyət göstərdi. Haqqında məndə bilgi var, amma bunun yetərli olmadığını görürəm. Düşünün ki, Azərbaycanda Doctash şirkətinin nümayəndəliyi var. Doctash şirkətinin Azərbaycan nümayəndəliyi bu dəqiqə də fəturalar külənlərinin iççisi olan adamdır. Və Doctash firması da Azərbaycanda dükanları var. Dükanlara da türkçə dilindəki öğrəncələri cəlb edirlər, işdədirlər. Onlar buradan qaynaqlanırlar. Bir də məlum olur ki, Azərbaycan da yaşayan tələbələr Fətounun qaynağındadırlar. Bunlar gedirlər Türkiyə. Ə, az, harda təsir alıblar? Az, can Azərbaycanda. Doğrudurmu? Baş, başımız üstündə yeriniz var. Buyurun yuxarı başa. Keçirlər. Müəyyən adamlar orda də ki dövlət qurumlarında işə götürürlər, ayrı-ayrı yerlərdə işə girirlər. E, hər dəyitimalı Bakıda. Hə, e, nə gözəl. Hə, e, bizim də kültürümüzü bilirlər, e, Azərbaycan şivəsində də danışa bilirlər. Və nəhayət bunlar hara girə bilirlər? Dəki televizyonlara, radiolara. Nəhayət hara girirlər? Partiyalara. Hətta partiyaların içərisinə Azərbaycanla yetişən bu insanlar gediblər bu gün. Genel başkanın baş danışmanı, danışmanları statüsünde fəaliyyət göstərirlər. İndi general başqana e, Bakıda oxuyublar da, Azərbaycanı bilirlər, bilgi hazırlayırlar. Ki Azərbaycanda durum necədir? E, Fətullah Qilani cizgisi olan bütün təhlillər gedir. Fətullah Qilani cizgisi qorunur. Eyni zamanda o hesabatda Azərbaycanın milli adamları vurulur. Hətta bəlkədə fətullaç kimi təqdim olunur. İndi düşünün. Genəl başqan da partiya başkanıdır. Dəçi AKP-də millətçərəkə partisində elə mənim bu gün söz sahibi olan varlılardan danışaram. Bunlar da raporlara baxırlar, Azərbaycanı bilən bir gənc, sənələr də onlarla bir yerdə çalışır. Bunun yerdən bilgiləri yanlış olmaz. Azərbaycandan bağlı bir addım atırlar. Atılan addımın adı nə olur? Fətho adı. Artıq dövlət səviyyəsində Fethonun istəfə arzuları gerçəyələşir. Düşünün, nə qədər biz təhlükə içərsiniz. Və eyni zamanda düşünün ki, bax bu gün Bakı şəhərində hər kəsin sevə-sevə getdiyi 2-3 dənə Türkiyənin də ki, yemək yerləri var. Biri Madodo, biri Ösütdür, doğrudurmu? Çünki gənclərin və müəyyən insanların gerçəildən də xidmət etmək güclüdür və səviyyəlidir və həm də keyfiyyətlidir. Doğrudurmu? Ki oranın Azərbaycanda olan iki təmsilçisi var, Azərbaycanlı olanlar. Ə, e, Ramiz Əmbərovic və Rövçə, Vasif Taluba və Yaxan olan adam və Fetoçular. Bu da Azərbaycanda olanlar. Özü Azərbaycanlıdılar ha. Bu Azərbaycanlı deyəndə burada yaşayıb, doğulub böyüyənlərdi. Belə bir durumda indi düşünün ki, e, nə qədər biz təhlükətsizsində oluruq. Biz fotoatlanmasının mən bunu bir məhşət e, səviyyəsində olan tərəfinə işıqla söylədim, doğrudurmu? Hə. İndi düşünün ki, e, dünən e, sizin həmkarınız zamanda adını çəkmək istəmirəm. Bir dənə Amerikadan yayın yayan xanım, e, məsələn, Füraməliyev və e, sayın Erdoğan iki dələduz deyir. İki dələduz. Və eyni zamanda həmin xanımın televizionunda Azərbaycanın siyasi xadimləri, hərbi ekspertləri, politoloqları hər gün ya gün aşırı gürgürdürürlər. Düşünün. Eee, Sayın Erdoğan bu gün Türkiyə siyasətinin də öndə olsa da, ə, və Cumhurbaşkanlığı xaq seçsə də, Azərbaycan üçün özəl və yeri var. Doğrudurmu? Xüsusilə Qarabağ müharibəsində tutduğu mövqeyə görə saynar dolanı bu gün dəlazuz adlandırmaq. Və dəlazuz adlandıran adamın ə, televizyonda çıxış eləmək nə deməkdir? Bu hansı mərkəz buları yönəldir, idarə eləyir? Məsələn, şahsan siz bilirsiniz ki, mən Azərbaycanda ə, xüsusilə Ramiz Əmberovçu, Fetonun, dış güclərin, farsın, rusun, ermənninin, eee, kontrollerin televizyonlara bəyan etmişəm, getmirəm adlarını da çəkmişəm kit üst televizyon var ki, ə, ara sıra çıxış eləyirəm. Mən Fethonun əleyhinə gedib Fethoçunun televizionunda çıxış eləsəm nə qədər səmm olaram. İndi düşünün. Ə, özünü deyir ki, Ərdoğan Azərbaycan üçün böyük işlər görüb hərb ekspertidir, da? Amma ki aparıcı Ərdoğana dəla düz deyir və sənəd adama sual verirlər. Erdogana dərləduz deyən bir adamın aparıcını televiziyonda sən nə gəzirsən və tez-tez açıqlamalar verirsən. Sən kimsən? Bu bəzi adamlar haqqında danışanda artıq narratorlar, amma toplumumuz, millətimizin şuru getdikcə formalaşır. Getdikcə daha doğruları qəbul etməyə başlayır. Bu sadə bir məsələ deyil. S sadəcə bizdə nə düşür gerçəkləri bizim danışmağımız seçim millətindir. Seçim dövlət ağlındındır ço artiq olaylara diqqətlə baxmalıdır. Seçim e, bu gün e, dövlət başçısının siyasi kursunu yerinə yetirən deyil ayırara məsul şəxslərində. Onlar bizi dinləməlidirlər, araşdırmalıdılar. E, bu baxımdan mən hesab edirəm ki, ölkədə durun çox açılacaqlıdı xüsusilə görünmədiyimiz yerdən e, sorosun e, deyək təşkilatlanması, FETO-nun təşkilatlanması və ə, bu ofranodato oturan zətin rus, fars, erməni çatələşməsinin qurduğu bir sistem Azərbaycanı hərən dağıda bilər və eyni zamanda mulla bir adamla, şeyhə, mulla görüntüsündə olan təbi şey, şeytan və şarladanla söhbət gedir. Cildində olan adamla dinsiz bir Moskva uşağı və ə, erməni ə, ə e, soyuqların təmsilçilərinin və Avropa dəyərlərinə sahib, demokratik dəyərlərdən danışan siyasi xadimləri və eyni zamanda politoloqları, fikir adamlarını biz bir cəbhədə hər an görə bilərik, çünki onlar bir cəbhədədirlər. Biz sadəcə hər an onların görüntüsündə ola bilmənzərəni yaşaya bilərik səbəb bu, bu təhlükədən gedir və çox çox da düşünməsinlər ki, məsələn, yerli bir mü mü mübarizə nələr isə dəyişə bilər. Fətorun yaranması çox təhlükəlidir. Onlardan birini zərrəsiləşdirəndə onun yetişdirirlər. Buna görə köklü bir mübarizə aparılmalıdır. Mən hesab edirəm ki, artıq Fətullah gülənə və terrorçu güclərə qarşı dış güclərin əlinə oynayan Ə, güclərə qarşı savaş ə, Azərbaycanda yasalarla müəyyənləşmiş bir savaşa çevrilməlidir. Dövlət ağılı və millət birliyi ilə onlarla, onlarla mübarizəyə girişməlidir. Bu gücü zamanında zərərsizləşməsə, bir də baxacağıq ki, Azərbaycanı FETÖ cumurbaşkanı 5 senedən sonra FETÖ 2 cumurbaşkanı, o ana müxalifət bu bu iktidar beləliklə yüz illərlə idarə edirlər. Arxasındakı çərləsin də ki özü yox nəbəsi, nəticəsi. Sonra nəmləy nə? 100 illərən biz gələcək nəsillərə problem qoyub gedə bilərlər. Bu problem hökmən bu gün qarşı salınmalıdır ki, Azərbaycanın seçimi özünn olsun. Demokratiya oyundur onlar üçün. Fikir verin. Müxalifət etdiyi vəxtləri özləri formalaşdırır. Sonra deyirlər, demokratiya, insan hüquqları. Demokratiyadan nə olur? Bunun A övladı gedir, B övladı gəlir. Demokratiya gözəl bir şeydir, doğrudurmu? İndi də dəki, eee, donor təşkilatlar deyilən, dəki Amerika səfiri, İngiltərə səfiri, Fransa səfiri və eyni zamanda Soros və digər güc mərkəzləri Azərbaycan da qeyri-hökumət təşkilatlarının, sivil toplum təşkilatlarının, siyasi partiyaların yan quruluşlarını maliyyələşdirirlər. Və bu maliyyələşdirməni hesab edirəm ki, Azərbaycanda eee e, təşkilçülürlərə bağlı sivil toplum təşkilatlarının da şəxslərinin də belə maliyyələşdirilməsi qanunlarla qadağan olunmalıdır. Bu qadağan olunmasa, artıq Azərbaycanda bütün bəlkə maddi imkanı bir az zəif olan, ehtiyac olan, amma potensial olan bütün övladlarımızı biz itirməli olacağıq. Fikir verin ki, Azərbaycanda dək Amerikanın səfirliyi və digər səfirliklər Az, e Azərbaycan da bir çox sivil toplum təşkilatlarına və şəxslərə e, də ki, qrant qayırır. Amma bunun hesabatı içəri də yoxdur. Və əgər mən bilsəm ki, hər hansı bir hərbi ekspert və hər hansı bir politoloq ya siyasi partiyanın yan quruluşları Amerika səfirliyinin e, internet səhifəsində adı varsa, oradan grant halıb bu il 200 min dollar 100 min dollar məndə fikir yaranacaq ki, bu pulu verən sifarişçidir, istəndən vaxt onları istədiyi kimi oynada bilər. Mən artıq ona o insana qarşı fikrim doğrud formalaşar. Ta hər bir naziriyin e, yaxın mənbə kimi, ordunun içini bilən adam kimi mən tanımaram nə də ki, dəqi güvənlik qurumları siyasi həyatımızı, ictimai mühitimizi. Mən onda biləcəm ha, bu Amerika çocuğudur da, doğrudumu? Ta ona ən zamanda Azərbaycan ordusunda olan zabitlər də Amerika çocuğu olduğuna görə onu yaxına buraxmayacaqlar. Amma bu gün ordunun sözçüsü kimi çıxırlar. E, hakimlərin sözçüsü də ki, e, gedən islahatçılar kimi çıxış edirlər falan, əskarpolitoloqlar da ola. Məcəlləcən Azərbaycanın heç bir fikrini vermə sözü mənim Fətüha apılanması ilə bağlı. Məşhur feytoçular var da, siz bilənirsiz, məsələn, Qulu Məhərrəmlidir, Yazarlar Birliyində 7-8 məqaləsi var. Yox, adı ilə bu. Gizdin deyil, onu deməyirəm. Hətta yazarlar və e, Mətbuat şurasının sədri Rəşad Mərcid. Bunlar yox öz əsərlərinin də var da, artıq kimisə onlar haqqında demir. Onların məqalələri. Yox, Etan Xan, bu, bu aqta mən danışmışam. Eee, artıq 10 gündür deyirəm bu 10 ildir 20 ildir bu aqda ayrı-ayrı yazırlar gedib onlar ortaya çıxdı yemiflər ki biz o deyilik. Yəni mən bunu de deməkdən məqsədim nədir? Siz fikir verirsinizmi ki məsələn üçün Azərbaycanda dedim xanım məsələn üçün yeni bir bloqer, nə bədə keçmiş ailəsinin əməkdaşı falan o tanışanda onun yanında bunlar da axı. Ya da onların arkadaşlarıdır. Məsələn üçün <coughs> Azərbaycan İctimai TV-sində Eldar Namazov var, doğrudurmu? Bunları Həm. mən misal çəkirəm ha. E, Rusya Musabekov var. Məşhur Musabekovlar ailəsinin çocuğu, uşağı, nəslin davamçısı. Doğrudurmu? Doğru. Və dəlki Tofiq Zülfüqarov, ex Nazir, dişlər naziri. Bunlar dərs verirlər. Azərbaycan dövlət televizionlarında. Doğrudurmu? AS TV-də, İctimai TV-də siz heç görmüsüz ular hardasa fetonləyəninə ya soruşun əleyhinə nəsə desinlər. Çünki özləri də gizli maliyyələşənlərdir. Arkadaşları maliyyələşir. Mənə cavablar və dördüncü itamlar irəli sürülür, addlar da çəkirsiniz və Ləni, o addlar da sabah sizi bununla bağlı məhkəməyə verə bilər. Və mən istəyirəm ki, bunlar məni məhkəməyə versinlər də. Qarşı tərəfin də mövqeyini biz də təbii ki, bilirik. Əlbəttə ki, siz də bir jurnalist kimi ki, hətta bu da qədər zəng eləyə bilərsiniz ki, Bu dəqiqə biz canlı yayımdayıq. Cənnanlarbə belə dedi. Mən heç nədən çəkmirəm. Hər zaman da mən sizlə gəlib burda oturub sizlə e, mənim dedikləmə e, yanlış olduğunu dilə gətirə bilərlər. Fətullah kürələrlə bağlı sərt danışa da bilərlər. Düzdür, Fətoddan icazə alıb danışa bilərlər. Onların metodikasından bəziləri yəqin ki, mətbuatdan bilirsiniz. Amma e, eyni zamanda daha bir formatda üçlük də ola biləris üz üzə mən onlarla danışa bilərəm. Sonra da məhkəmədə də üzləşə bilərik onlarla. Ki mən onlar haqqında nə demişəm, onlar nə de nə deyib. Mən onların hansı səviyyədə təqdim etmişəm. Bundan elə namaz ovuyanda Rəşid Acılı kimi məşhur bir e, politoloq var. Çıxış elir o televizyonlarda. LGBT televizyonlarında Soruz, Əblim Fəto. Hə. Təkrə hədəf kimdir? Azərbaycan Prezidenti. Az Cyber Erdogan. Çay Erdogan, sizinlə nə işi var bunun? Siz gecə-gündüz onu təkrir edirsən. Qarabağda iş gedir. Eee, yalançı polkovnik Elxan Nuriyev Ukraynadan eee Erdoganı təkrir eləyir. Ki Erdoganın şirkət, şirkətlə, şirkətlə milyardlarla yeddi şirkətlə ifşa olduğuna görə Bu gün Erdoğanulları yalançı ittiham elətdir. Dəki bir açıqlamalar gedir. Təkrir eləyirlər özdə. Bu əslında dövlətə cinayətdir. Bu əslında Azərbaycan ə, milli mənəvi dəyərlərinə əyaxlanması məsələsidir. Bu adamlara ictimaiyyət heçməsə qınaq olmalıdır. Hazırda mətbuatı bularla bağlı öcüş götürməlidir. Azərbaycanda mətbuat var konuda. Axşama kimi buların olduğu televizyonlar, Yanım Səhər televizionu, Kanal 13, Press Kulu Ondan sonra indi biri da, də çıxır. Bu arada son məlumatları Elxan Uri verir, bizim kanalda da izləyirik Elxan Uri. Yox, özür istəyirəm. Məlumat hari şeydir. Bir də var danışır. Türk e, dili ha danışıqdan sötür. Yox, şəbət Azərbaycanın, eee, fikir dünyasına qarşı fikir səsləndirir. Qova müxalifətdir. Şi, sən hərbi ekspertsənsə hərbi durumu danış, doğrumu? Sən e, hərbirdən danışıb, eee, hərbi ekspert kimi qova, amma ola bilər ki, hərbi sətir, nə də polkovnik deyil. Onun sülalədən Əşkəbər gözəl tanıyır nə olduğunu da bilir, onlar açıqlamalıdılar. Bu açıqlamalar gedir. Sən açıqlama versən ver, amma sən Azərbaycanda fətondan oyunu oynayırsan. Və sorosu tipli komandanın əskəri olaraq milli mənəvi dəyərlərimizə saldırirsən. Və az Türkiyənin siyasi həyatında milli mübarizəni sən götürüb müxalifət mövqeyi sərgilədirsənsə Mə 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 mü bu ardicəmizə müxalifət olmaq artıq anti-millətli qüvərlərin oyuncağı olmaq deməkdir. Eyni zamanda bir var iqtidara müxalif olasan, bir var dövlətə müxalif. Dövlətə müxalifətçilik edirsən, sən artıq cinayətçisən. Səni heç bir televizion ixtilandırmaq haqqı gəlmir. Edirsə də anında cavabını verməlidir. Bunun kimi Bakı Kanal 13-ə baxın, mən hər zaman demişəm ki, bu televizion E, tamamilə soruş Fətullah. Kanalda Azərbaycan cinayət həmkarlarınızın adını çəkin. Onlarla da danışsın. Mən əlbəttə onların adını çəkirəm. Orda bir Rüfət Muradlı var. Quba Dibadovun da müavini idi. 10 il İraq, Tehran'da İran dövlət televiziyonla əməkdaş olaraq işləyib 10 il. Bu adam İrandan salama gəlib buruya. İran səfirliyi ilə əməkdaşlıq eləyib. Siz deyirsiz, verbox eliblər onu? Xanım, Azərbaycan hüquq mühafizə orqanları var. Mən deyirəm ki, bu belə bir durum, şüpheli bir, bir, bir situasiyadır. Bu araşdırılmalıdır. Və onun özünə də de deyirəm ki, sənin sağlamat micellərdə olmamısan da hərəkətlərin də sağlamat görünmür. Bunları deyəndə Azərbaycanlı sağlamat adam qoymaq sizcə həmdə? Mən niyə özləri eləyir də mənə? o güclər bunları mərkəzləşdirib Azərbaycanın milli gücləri, Azərbaycan xalqının özündən, Azərbaycan dövlət ağlından bunları daha güclü eləyirsə, əlbəttə olar. Az deyirlər ki, biz deyirlər ki, deyirlər ki. Bu Eldər Namazov dedim, gəçin açıqlama versin. Deyincə ki, mən o deyiləm. Ya İctimai TV bu gün Azərbaycan dövlətinin fə Fəto qurulmasına qarşı bir kampaniya var. Doğrudurmu? Açıqlamalar, millət fəkrirləri falanlar danışırlar. Eldər Namazov da bir verlişin o nəsir eləsin. Çağit və Trağərsin, desin Çukuleməyəram, sənin haqqında belə bir söhbət var, bizdə dostluq. Ya da Rəşid Hacılı, gəl danışıq görə bu nə Fətullah məsələsidir. Deyəm, elə yənməz. Sizlərinizdə fərq var Cahanlarbəy. Onlarla bağlı. Əlbəttə ki, onların axşamlar kimi televiziyada danışıqları, özlərinin Fətullahla bağlı yazıları, Azərbaycan dövlətinin milli nəvi dəyərlərinə qarşı mübarizələri, Tehranın Azərbaycana qarşı olan hücumunda heç bir birinin səsinin çıxmaması. Tehran fars faşizmi Azərbaycanə gəlir. Bunlar da deyir ki, Azərbaycanə qəsd edirlər. Hətta səfirlikimizi də ki, terror həyata keçirirlərsə və bu terroru Azərbaycan məmurları özü edib deyənlər varsa, mən bu adamlar haqqında nə deməliyəm? Cinayətkar da hə, bu adam. Azərbaycan Tehran böy elçiliyimizdə keçirilən terror aktını Azərbaycan məmurları bunu həyata keçirib deyən adam haqqında mən nə deyim, fakt deyil bu. Azərbaycan məmuru gedib ordudur ki, cinayətkar qüvvələri tapıb deyir ki, səfərimizə hücum elə. Bu İranda həbsolunubda açıqlasın ki, o hansı məmurdur. Sən bu açıqlamanı veribsən, cavab ver də. Gədəcənlər ki, mən yanılmış olmuşam, başımdan böyük iş görmüşəm, başımı divara vurmuşam, amma çıxlama ver sözündən imtina elə, hələ də sözündən imtina etmirsən, deməli sən artıq cinayətin ortaqısan dan. Faq nə edirsiz xanım? E, Külliyyətə e gülən.com saytında 8 dənə, 7 dənə məqaləsi var, vəsf eləyir. Bir də müsahibə almır, vəsf eləyir. Katola gülən vəsf. Bəli. Məcrid Məcidin. Orda məqalələr var. Onu kimi millət vəkili Fazil Mustafa İndi bu özlərinin fəaliyyətində də mən axı gedib onlar haqqında özümdən danışmıram ki, mən xatırladıram topluma ki, ay xal, siz bunları araşdırmırsınız, tamamilə diqqət eləmirsiniz. Danışıqlarından, görüntülərindən ola bilsin çox simpatik görünə bilərlər. Amma bunların bəhəkətləri var. Özünü məənnəşdir. Bəka ilə bu millət deyəcək ki, Feto gəlməli idi Azərbaycanə. Bəlkə seçimili Feto necə deyirlər? Bizi bəlkə ayaqlayacaq bu millət. Amma bu millət çabaq da mənə deyir ki, sən bildiyini mənə dedin ki, mən yanlışlığa yol verməyim. Deyə bilər, doğrudurmu? Mən də bu gün toplanma deyirəm ki, bu belə şeylər var. Seçim sənindir və dövlət ağlına müraciət eləyirəm. Bu adamların əməllərində cinayət varsa, cinayət cinayət e, məsuliyyətin hamısı cəlb olunmalıdır. Siz parlamentdə Fethoçuların olduğunu bilmirsiz? Fethoğüləni, Fethonun toplantılarında Fətəhəni qəhrəman eləyən Azərbaycan millət xanım millət vəkili tanımırsınız? Bunun mən deyim də deyən kimi burada yazacalar jandar falan kəsilir.